En çok hatırladığım sırf 5 şehit verdiğimiz Kızılqaya Üsseli idi. Çünkü bizde diğer üsselilerin alınmasında yaralı verirdik. Ama o həmin üsseliler gelene kadar yani biz bir gün ərzində 5 şehit vermemiştik. Həmin günə qədər yani belə deyək də, yani mənim ailəmdə təbii ki biz yaralıdıq. Məsələn mən özüm bölməmdə yaralı olub, şəhid də olub. Amma bir gündə bu kütlə də belə deyə bil Lord isə onlar verib bizim AKS-in bir dabanını tapdılar onlar. Bizə dedilər ki bu gün nə olur olsun o yüksəklik alınmalıdır. Biz təpəyə baxırıq, təpəni iti görürük. Biz bilmirik ki, təpənin üstü yamazdır. Ətraf təpə o kadar yüksəkdir ki, təpəyə hər tərəfdən baxsan, təpə şiş dağı oxşayır. Amma akası təpənin üstü yamazdır və yamaz formasında düşmən aypara kimi səngər qazaraq orada idarə etmə məntəqəsi var. Alayın, briqadanın. Və orada tikililər, rabit idarə etmə sistemləri. Yəni düşmən də sep şəklində orada müdafiə təşkil edir. Biz de bunu bilmirik axı. Bir grup üzbəüz, bir grup da yanından girdi. Yani belə el şəklində girdik. Düşmən, məsələn, qarşı tərəfdən gələni fikirləşir, yan tərəfdən gələni fikirləşmir. Herkes qumbaranı çıxartdı, qumbaranı çəkdik. Və bir sözlə Allah Ekber deyərək herkes qalxdı qumbara. Bizim qumbara atmağımızdan düşməni səngərdən çıxıb eyni şəkildə bizə qumbara atmağı aynı hal oldu.